Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah Tebareke Teala Rum suresinin 21. ayetinde buyurur ki: "Ve min ayatihi en halaka lekum min enfusikum ezvacen litaskunu ileyha ve ceale beynekum meveddeten ve rahme. İnne fi zalika leayatin liqaumin yetefekkerun." Allah'ın yarattığı ayelerden biri, Allah'ın nişanelerinden, kudret alametlerinden biri de budur ki, sizin özünüzden sizler için cütler karar vermiştir. Ki siz onlarla rahatlık tapasınız. Sizin aranızda mehabbet ve rahmet, merhamet karar vermiştir. Hakikaten bunda düşünenler için ayeler, nişaneler vardır. Bu aya İslam'da aile münasibe, aile mefhumunu açıklayır daha doğrusu. Dikkat etirdinizse buyurur Allah'ın nişanelerinden biridir. Yani ibretli alametlerden biridir bu. Sizin özünüzden sizin için cütler karar verip, cütler yaradıp. Yani insan cinsinden insan için cütler karar verip. Kişi, kadın. Sonra buyurur, liteskunu ileyha. Siz bununla aramlık tapasınız. Yani aile aramlık mədənidir, aramlık mənbəyidir. Bilirsiniz ki, statistikaya əsasən, məsələn, ən çox cinayet törədənlər subaylardır. Və ən çox intihar edənlər də subaylardır. Yani bu, dünyada statistik bir rəqəmdir və həqiqətən də belədir. Ailə rahatlıq verir insana ve yeni bir şəxsiyyət kazandırır insana. Görürsən, bir adam subay ikən biganədir, məsuliyyətsizdir vs. Ama ailə qurandan sonra yeni bir şəxsiyyət kazanır ve məsuliyyət hiss eləyir, məsuliyyəti dərk eləyir, məsuliyyəti hiss eləyir ve ondan sonra tamamilə dəyişir. Bu birinci addımdır ve ailə məfhumunun ailə münasibətlərinin ilk addımıdır və ilk rəhmətidir, ilk bərəkətidir ki insan dəyişir. Allahın bərəkətlərindən biri budur. Rahatlığın nümunəsidir o. İnsan özünü dərk eləyir, məsuliyyətini hiss eləyir və biganəliklə işi yoxdur. Bu bir. Sonra buyurur. وَجَعْلَ بَيْنَكُمْ مَوَدَّةً وَرَحْمَةً Sizin aranızda məhəbbət və rəhmət qərar vermişdir. Məvəddət qarşılıqlıdır. Yəni, sən də məhəbbət bəsləyirsən, qarşı tərəf də sənə məhəbbət bəsləyir. Bu vacibdir. İmam Sadiq əleyhissalam buyurur ki, siz bir-birinizi sevməlisiniz. Hətta ailə quranda da deyir ki, bir-birinizi sevməlisiniz. Bu sevgi ailəni qoruyan amillərdən biridir. Bu sevgi olmalıdır. Və insan təbii ki bu sevgini bəsləməlidir. Ona görə İmam Sadiq əleyhissalam buyurur ki, hər gün xanımına deməlisən ki, mən səni sevirəm. Məvəddət budur. Hər iki tərəf öz məhəbbətini izhar etməlidir. Hər iki tərəf sevməlidir. Və rəhmə. İkinci məsələ isə rəhmət məsələsidir, mərhəmət məsələsidir. Bu bir tərəflidir. Yəni Allah eləməmiş bir hadisə olanda, bir problem olanda gerek rəhmət göstərəsən, mərhəmət göstərəsən. Məsələn, qarşı tərəf xəstələndisə, sənin rəhmətin olmalıdır, mərhəmətin olmalıdır. Bir problem yarandısa, sənin rəhmətin, mərhəmətin olmalıdır. Və bu, ailəni qoruyan amillərdən biridir. Digər bir amildir. İnnə fi zəlikə ləayətin liqəvmin yetəfəkkərun. Həqiqətən bu işdə düşünənlər üçün ayə və nişanələr vardır. Bax, bu bir ayə ilə Quran-ı Kerimin ailəyə olan münasibətini bilirik və bir ayə ilə Quran-ı Kerim ailə münasibətlərini əslində açıqlayır, ailə məfhumunu açıqlayır. Biz İslamda nümunəvi ailə olaraq Hz. Ali ə.səlamla xanım Fatimə Zəhra salamun aleyhanın ailəsini nümunə götürməliyik və onların həyatlarına müraciət eləməliyik. Onlar bir-birini necə rəftar eləyiblər? Bilirsiniz ki, İslamda ən nümunəvi ailə Hz. Ali ilə xanım Fatimə Zəhranın ailəsidir. Ona görə ki,
Hər iki tərəf məsumdur. Yəni, hətta biz peyğəmbərlərin ailələrinə baxdıqda, hətta öz İslam peyğəmbərinin ailəsinə baxdıqda, orada hər iki tərəfin məsum olduğunu görmürük. Məsum bir tərəflidir, Həzrəti Rəsulullahdır. Qarşı tərəf məsum deyil, ona görə onlardan səhv və xəta baş verməsi normal hal ola bilər. Amma Həzrəti Əleyhissalamdan Fatimə Zəhra Salamlarihanın ailəsi isə hər iki tərəf məsum olduğu üçün nümunədir hər bir şəxsə, bütün əməlləri nümunədir. Biz baxmalıyıq ki, onlar bir-birinə necə rəftar ediblər və öz həyatlarımızı onların həyatları kimi qurmalıyıq. Mən bir neçə məsələyə burada toxunacağım. Birinci məsələ qarşılıqlı hörmətdir. Həzrəti Əli əleyhissalam Fatimə Zəhraya necə hörmətlə yanaşardı? Fatimə Zəhra salamünaleyha Həzrəti Əliyə necə hörmətlə yanaşardı? Məsələn, hədislərdə var ki, Həzrəti Əli əleyhissalam buyurur, mən heç vaxt Fatiməni incidəcək, onu əsəbləşdirəcək bir əməl, bir rəftar etmədim. Və eyni ilə Fatimə Zəhra salamünalehadan da bu cür hədis var ki, heç vaxt Həzrəti Əlini incidəcək, onu küstürəcək bir hər hansı bir iş görmədim. Qarşılıqlı hörmət, bir-birinin hörmətini qorumaq, bir-birinə ehtiram göstərmək bu ailə münasibətlərini möhkəmləndirir və ailəni daha canlı edir, daha həyati edir. Və digər bir məsələ adətən məsələn qadınlara tövsiyə olunan bir məsələ var. Mənə elə gəlir ki, bu tövsiyələr arasında ən vacib məsələdir və bilirsiniz ki, ailəni qorumaq ən çox qadınların işidir, belə deyirlər kişilər. Çünki bayırda eşikdə olur, ailə, evin içi qadına məxsusdur. Və qadına tapşırılıb ki, ərinə itaat elə, ərinə hörmət elə. Bu, ailə münasibətlərini qorumaq üçün ən vacib məsələdir. Ərin hörmətini qorumaq. Hədisdə var ki, Fatimə Zəhra salamullahi aleyhə həmişə Həzrəti Əliyə əmoğlu deyərdi, ya Əbəl Həsən deyərdi. Məsələn, cəmiyyətdə Əbəl Həsən çağırardı, künyəsi ilə çağırardı. Əmoğlu deyərdi, mümin deyərdi. Evdə isə həm əmoğlu, həm də Əli adı ilə çağırardı. Əli deyərdi evin içində. Məsələn, Həzrət Rəsulullahın yanında danışarkən yenə də adını çəkər, Həzrət Əlinin adını çəkərdi, Əli deyərdi. Amma bayırda, qıraqda, cəmiyyətdə ona Əli deməzdi. Hörmət əlaməti olaraq ona Əbəl Həsən deyərdi. Yəni, gözəl ləqəblərdən istifadə eləyərdi. Əbəl Həsən, əmoğlu, mömin deyərdi. Eyni ilə Həzrəti Əli ibn Əbi Talib əleyhissalam da xanım Fatiməni adnan çağırmazdı. Məsələn, ona ya seyyidəti deyərdi. Ey mənim seyyidəm. Ona ey seçilmişin qızı. Ey peyğəmbərlik yadigarı. Bu söz şəxsən mənə çox təsir eləyir. Peyğəmbərlik yadigarı. Ya bəqiyyətən nubuvvə. Yəni peyğəmbərlik Həzrəti Rəsulullahla sona yetdi. Bütün peyğəmbərlikdən 124 min peyğəmbərimiz var. Bütün peyğəmbərlikdən yeganə yadigar Həzrəti Fatimə Zəhra salamünaleyhə idi. Ona görə Həzrəti Əli əleyhissalam ona peyğəmbərlik yadigarı deyərdi. Peyğəmbərlik yadigarı. Ya Seyyidətə Nisail Aləmin. Ey dünya xanımlarının seyyidəsi. Bu ləqəblərlə, bu adlarla istifadə edib müraciət eləyərdi. Bu qarşılıqlı hörmət, bu ədəb göstərmək, ərkan göstərmək qarşı hər iki tərəfdə məhəbbət aşılayır. Bilirsiniz ki, bu əslində, yəni, hətta bir tərəfli başlasa da, sonralar hər iki tərəfdə bu özünü buruzə verər. Çünki əgər qarşı tərəf görsə ki, sən ona hörmət edirsən, o da başlayar sənə hörmət eləməyə. Əslində, onda əksüləməli, eyni əksüləməli yaradırsan. Eyni ilə sən təhqir eləsən, qarşı tərəf də səni təhqir etmiş olar. Əksüləməli yaradırsan öz əməlində. Səni hörmətlə yanaşsan, qarşı tərəf hörmətlə yanaşar. Beləliklə, ailə
ailə möhkəm bir təməl üstündə qurulmuş olar və heç vaxt sarsılmaz, heç vaxt qırılmaz. Digər bir məsələ itaat məsələsidir. Xüsusilə xanımın ərinə itaat eləməsi. Bilirsiniz ki, ər, ümumiyyətlə kişi sevir ki, xanım ona itaat eləsin. İtaat olunmağı sevir. Bu əslində elə xanım üçün nəzərdə tutulub. Yəni Allah Taala məsələn buyuranda ki, xanım ərinə itaat eləməlidir. Bu əslində elə xanımın öz xeyrinədir. Çünki ərin bütün məhəbbətini qazanır. Bu elə bilir ki, bir bumeran kimidir. Yəni sabah sənin özünə qayıdacaq. Sən bugün itaat elə, sabah bu itaat məhəbbət formasında sənə qayıdacaq. Elə bir sərmayə qoyursan, məsələn, bugün sərmayə qoyursan, sabah onun xeyrini görəcəksən, sabah udacaqsan. Ona görə xanımlara tapşırılıb ki, ərinizə itaat edin. Ər əsəbləşdisə, siz əsəbləşməyin, siz sakit olun. Ər, məsələn, hər hansı bir reaksiya verəndə siz eyni reaksiyanı verməyin, itaat edin. Ya ər deyəndə ki, məsələn, sakit ol, gərək xanım sakit olsun. Bu itaat. Məsələn, hədislərdə var ki, ən yaxşı xanımınız o xanımdır ki, başqalarına qarşı əziz, yəni təkəbbürlüdür, amma öz ərinə qarşı zəlildir. Zəlil sözü bilirsiniz nə deməkdir? Zəlil, yəni baş aşağı. Zəlil, elə bizim dildə də zəlil işlənir. Yəni baş aşağı, yəni qul kimi. Yenə deyirəm, bu əslində ailə münasibətlərini möhkəmləndirmək üçün deyilmiş bir sözdür. Xanım bu rəftarı ilə ərin bütün məhəbbətini qazanır. Əri evinə bağlı eləyir. Artıq ərin ürəyi, qəlbi qırağda, bucaqda olmaz. Evdə olacaq. Ona görə tapşırılıb ki, ərinizə itaat eləyin. Hətta bilirsiniz ki, cihad vacib olanda xanımlar gəlib Peyğəmbərə şikayət elədilər. Dedilər ki, kişilər gedir cihadda iştirak eləyir. Böyük savab qazanır cihadın. Nə qədər savabı var? Allah həm Quranda, həm hədislərimizdə var. Xanımlar Peyğəmbərə şikayət elədilər ki, biz də o savaba nail olmaq istəyirik, amma cihad bizə vacib edilməyib. Həzrəti Peyğəmbər buyurur ki, xanımların cihadı ərinə yaxşı davranmağındadır. Xusnut təbəul. Yəni, yaxşı davran, əri ilə yaxşı keçinmə, əri ilə yaxşı davranma, ona itaat eləmə. Ona görə xanım Fatimə Zəhra sallallahu əleyhə və səlləm həyatına baxanda görürük ki, heç vaxt Həzrəti Əliyə müxalif olmadı. Özü elə buyurur, sonuncu kəlamlarını onun dünyadan köçərkən buyurduğu kəlamlara diqqət yetirsək, görürük ki, orada Fatimə Zəhra sallallahu əleyhə Həzrəti Əliyə buyurur ki, yəni, heç vaxt sənə müxalif olmadım, heç vaxt sözündən çıxmadım, həmişə sənə itaat elədim, heç vaxt sənə xəyanət eləmədim, heç vaxt sənə yalan danışmadım. Görürsünüz, xanım Fatimə Zəhranın Həzrəti Əliyə olan münasibətini. Bu, ən çox mühüm münasibətdir, ən çox mühüm məsələdir ailəni qorumaq üçün. Məsələn, hətta bəzən olurdu ki, bəzi situasiyalar düşürdü ki, məsələn, xanım razı deyildi bəzi işlərdən, amma Həzrəti Əleyhissəlamın dediyinə görə xanım razı olurdu. Məsələn, dünyadan köçərkən bilirsiniz ki, Peyğəmbərdən sonra o bəzi acı hadisələr düşdü və xanımla bəzi səhabələr arasında inciklik oldu, küstü bəzilərindən. Xanım xəstə ikən yatağında yatanda, məsələn, bəzi səhabələr gəldilər ki, xanımla görüşsünlər, onun könlünü alsınlar və s. Amma xanım razı deyildi onlar gəlsinlər. Gəlib icazə almaq istəyəndə xanım razı olmadı. Amma Həzrəti Əleyhissalam gəlib müraciət eləyəndə ki, bəs ey Peyğəmbər qızı, icazə ver, qoy gəlsinlər. Onda xanım Fatimə Zəhra salamullahi ha buyurdu ki, Əl-bəytu bəytuk vəl-xurratı əmətuk. Deyir, ev sənin evindir. Mən də sənin kənizinəm. Əmətuk, yəni kənizinəm. Necə istəyirsən, o cür de olsun. Bu görürsünüz, ən həssas və siyasi bir davranış sərgiləyərkən də Fatimə Zəhra salamullahi ha Həzrəti Əlinin istəyini qabağa verir. Budur Həzrəti Əliyə olan münasibəti, budur öz ərinə olan münasibəti. Bax, bu məsələlər ülgüdür, nümunədir bizlər üçün, ibrətdir bizlər üçün. Biz gərək o mükəmməl ailəyə, o ideal ailəyə baxıb
öz həyatımızı yaşayaq. Allah təbarək və təala ailəmizi möhkəm eləsin. Allah təbarək və təala bizim gəncləri xoşbəxt eləsin inşallah. Allah təbarək və təala bizi Həzrət Əlidən, Fatimə-i Zəhradan ayrı salmasın. Assalamu aleykum və rəhmətullahi və bərəkat. Hüseyin, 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 Hüseyin.